Deməli, ruzu dualarını hazırlanma qaydaları, hazırlanma saatidir. Deməli, xoşbərəstdən gətirlər. Xoşbərəst dualarından, haqiyyəsindən gətirlər. Şamda qaynadılır. Ondan sonra duası oxunaraq hamısı kəsinir adına belə bir kağıdın içərisində cilütlənir və sonra bu qalında gəzdirilir. Növbəti şəxsin Əlvalanın oxunaraq dua ya yayın ya soşiyol bu boqa esrayı da sakit yaşar keşək kit kapi Əli qələ bağasta kapi bala bir şey bəsən olan geçsə sağ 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 amin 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 bu boqa esrayı da sakit yaşar keşək kit kapi Əli qələ bağasta kapi bakıdır Bala bir şey bırak. Angel Saitra Eskasyalı ki bir yaşadık. Ne değil albala ni bu yaşadık. Zamikaya zamikaya zahiraya zahiraya. Biraya biraya. Amin. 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 Bu boğa yaşadık. Raya saat ki bir yaşadık. Bit kapı albala bagasta kapı. Bu bagasta idi albala. Angel Saitra Eskasyalı ki bir yaşadık. Ne değil albala ni bu yaşadık. Zamikaya zamikaya zahiraya. Zahiraya. Bu biraya biraya. Amin, amin, amin. Burada, burada həmin əlindəki şamdan bura tökülür sənə və növbəti şamlar qoyulara kilsə şamlarıdır. Boskovis, sivəcə deyirlər. Növbəti Tamella xanımın qəpkiləri qullanır və litranın üstüne koyulur, orada kaynadılır. Ana kimi de, ana kimi de, ceyran dersine, ceyran dersine, Elbuni, ne imam kitabından, Kuzu duası, Bismillahirrahmanirrahim, ceyran dersine yazılır. Hər bir insana düşərli və bərəkətli olur Allahın köməkdarlığının. İllərlə də hardasa demək olar ki, 23 ilə yaxındır ki, mən bunu təcrübədən keçirmişəm və hamı da razılıq eləyir. Yəni, bir ruzu bərəkət yollarını açır, bağlı qapılar açır. Və burada yazıb, bu ruzu qapılarından bir dədə bilirsən, bu qapınlar üzrində hər yer, bütün qapılar sənin üçün açılmış olur. Bütün bayınlar sənin əldə eğilməsi deməkdir. Burada Allahın adı yazılır, yəni Allahın 99 adından Rəzzaq adının açıqlanmasıdır. Rəzzaq adının cədvəlidir, şansı ki, insana ruzu bərəkət gətirir. Bütün bağlı qapılar açır, düşərli olur. Şərri və bərəkətli olsun, budur. Artıq yazı hazırdır. Yəni ki, bu talisman, ruzu talismanı dərsindən qoyuruq mən bu kitabın içinə. Ondan sonra öbürsini hazırlayacaq. Həmiz şərri olsun, xeyri bərəkətli olsun.